Kimsəsizlər evində boylanaraq yol üstə. Həsrət dolu baxışla baxır. Baxır kimsəsiz uşaq. Düşünür öz-özünə. Bəlkə anam gələcək. Mənim tənhalığımı varlığımdan siləcək. Axı neçə illərdir bir ümidlə yaşayır. Bu qovuşmaq hissini, bir olmaq arzusunu öz qəlbində daşıyır. Dua edir min kərə, bu sonuncu ümidi düşməmək üçün yerə ovucuları içində sıxır. Sıxır kimsəsiz uşaq. Bir an təsəvvüründə canlandırmaq istəyir, o mehriban anasın. Necə təsəvvür etsin, ana adlı varlığın bəstə boyu ucasın. Mindənə rəngdən seçir gözlərinin rəngini, hörülmüş saçlarına qoyur gül çələngini. Xəyalında bir anlıq çıxır yol qırağına, təki dəyməsin deyə ananın əyağına, tez anası gəlincə, əyilib bircə-bircə yol üstündən daşları yığır. Kimsəsiz uşaq. Doyub. Doyub hər şeydən doyub. Rəngli kitablarından, qələmdən, dəftərindən. Günlərlə tərpətməyir saxladığı yerindən. Həyətdə oynamağa çıxmır heç otağından. O ayrılmaq istəyir o kimsəsiz çağından. Dünya gözündən düşüb. Ona hər şey mənasız. Ona hər şey havayı. O kimsəni istəmir anasından savayı. Sıxılır ruhu belə anasızlığı yükündə. Baxdıqca yola sarı. Nəğmə qoşur içində. Əzizim, bilə anam. Dərdimi bilə anam. Nə olar? Nə olar, ey ilahi? Yanıma gələ anam. Yanıma gələ anam. Ahəstə zümzüməylə oxur. Oxur kimsəsiz uşaq.